Sabahınız xeyir olsun, değerli izleyiciler. İşgüzar Səhər efirdədir. Bugün may ayının 18-dən çox maraqlı xəbərlər var və eyni zamanda bəzi tarixi hadisələrə də şahidlik etmiş. Əlbəttə, bunlar barədə danışacağıq. O ki, qaldı. Yeni xəbərləri onların təqdimatını da edəcəyik və ekspertlərlə təhlillərini də yaxın 3 saat ərzində aparacaq beləliklə efirdə işgüzar səhərdir. Çinarı, salam. Sabahın xeyir olsun, Rasim. Sabahınız xeyirli uğurlu açılsın. AL24-ün dəyərli izləyiciləri, yaxın 3 saat ərzində günün əsas xəbərlərinin müzakirəsini aparacaq. İqtisadi, sosial, siyasi mövzular ətrafında ekspertlərin şərhlərini eşidəcəksiniz. Çox uzatmadan anonslara keçək, görək, daha çox verilişimizin birinci hissəsində hansı mövzular ətrafında müzakirə aparılacaq? Bəli, vergilər məcələsinə yeniliklər əlavə olunacaq, daxil ediləcək. Yeni idxal olunan və mühərrik gücü kiçik olan avtomobillər üçün gömrük vergi və rüsumların azaldılması təklif olunur. Bu, nə dərəcədə yeni avtomobil parkımızın yaradılması xidmət edəcək? Ekspert biraz sonra bu barədə bizə danışacaq. Əlavə dəyər vergisi depozitləri sahibkarlara hansı üstünlükləri və imkanları verə bilər? Bu haqda da əlbəttə ki, ekspertlə müzakirə aparacaq. Və maraqlı geosiyasi mövzumuz da var. Türkiyə, İsveç və Finlandiyanın NATO üzvlüyü ilə bağlı öz şərtlərini açıqladı. Bu şərtlər hansılardır və bu şərtlərə NATO əməl edəcəkmi? Bu isə siyasi şərtçiklə əsas müzakirə mövzumuz olacaq. Anonsları diqqətinizə çatdırdıq. İndi isə sıra manşet xəbərlərindədir. Həm yerli, həm də xarici mətbuatda yer alan əsas xəbərlərə diqqət yetiririk. Fransa prezidenti Emmanuel Macron Ukraynalı əmkarı Volodymyr Zelenski ilə danışıqlar zamanı ona Ukraynanın Avropa İttifaqının üzvlük müraciətini iyun ayında, yəni gələn ay, baxılacağını bildirib. Bu barədə Yelisey Sarayının mətbuat xidməti məlumat verir və Macron həmçinin Ukraynaya silah tədarükünü davam etdirəcəyinə də söz verir. Avropa Komissiyası isə 2027-ci ilə qədər Rusiya enerji daşıyıcılarını mərhələli şəkildə dayandırmaq planı hazırlayıb. Bu enerji daşıyıcılarının xidmətinin dəyəri 210 milyard avroya bərabərdir. Planın bugün təqdim edilməsi nəzərdə tutulur. Bildirilir ki, bu plan digər ölkələrdən, xüsusilə də Misir, İsrail və Nigeriyadan qaz idxalının artırılmasını, bərpa olunan enerji mənbələrinə keçidin sürətləndirilməsini, həmçinin enerjiyə qənaət mexanizmlərinin hazırlanmasını nəzərdə tutan 3 mərhələni əhatə edir. Komissiya 2030-cu ilə qədər bərpa olunan enerji mənbələrinin payının 45%-ə qədər artırılmasına və enerji istehlakının 13% azaldılmasına nail olmaq niyyətindədir. Bəli, dünya artıq bərpa olunan enerji istiqamətində öz səylərini gücləndirir və hətta hədəf bu enerji mənbələrinin payının 45%-ə qədər artırılmasıdır. Bir çox mütəxəssislər baxmayaraq iddia edirdilər ki, həm də Avropa bu layihələrə, yəni bərpa olunan enerji layihələrinə milyardlarla dollar sərmayə ayırır, amma nəticələr istənilən səviyyədə deyil, amma görünən ondan ibarətdir ki, uzun müddətli perspektivdə yəqin ki, hər hansı bir nəticə əldə olunacaq, söhbət təbii ki, ciddi nəticələrdən gedir. Avropa Komissiyasının bu layihəsi bugün müzakirələrə çıxarılacaq. Biz eyni zamanda iqtisadi ekspertlə, iqtisadçı ilə də müzakirəmizi aparacaq. Türkiyə isə Finlandiya və İsveçin NATO-ya daxil olmasını təsdiqləmək üçün F-35 qırıcılarının istehsalı proqramına daxil edəcəyini gözləyir. Qeyd edək ki, rəsmi Vaşinqton Türkiyənin Rusiyanın S-400 Zenit raket kompleksləri aldığına görə F-35 5-ci nəsil qırıcı bombardmançılar proqramından kənarlaşdırılıb. Ankara həmçinin israr edir ki, hər hansı yeni NATO namizədi həm Türkiyə daxilində, həm də Suriya və İraqda Kürd silahlı birləşmələri ilə bağlı narahatlıqlarını etiraf eləsin. Bundan başqa Ankara, İsveç və Finlandiyanın Türkiyənin 2019-cu ildə Suriyadakı hərbi əməliyyatlarından sonra bir neçə digər Avropa İttifaqının üzvü ilə də birlikdə silah ixracına tətbiq etdiyi məhdudiyyətləri aradan qaldırmasını istəyir. Eyni zamanda Türkiyənin Avropadan, Avropa Birliyindən və Birləşmiş Ştatlardan həm də iqtisadi tələbləri də var. Bunlar, bütün bunlar nədən ibarətdir? Qeyd elədiyimiz kimi hələ biraz sonra bu barədə ətraflı danışacağıq. Digər bir xəbərimiz də var. Birləşmiş Ştatlar Hindistanın Rusiya istehsalı olan silahlardan asılılığını azaltmaq üçün Hindistana hərbi yardım göstərməyə hazırlaşır. Bu barədə Bloomberg məlumat yayıb. Qeyd olunub ki,
Washington Hindistan'a xarici ölkələrə hərbi yardım proqramı çərçivəsində 500 milyon dollar ayırmağı planlaşdırır. Bu baş verərsə, Hindistan, İsrail və Misirdən sonra bu proqram çərçivəsində ən çox maliyyə alan ölkələrdən birinə çevriləcək. 22 ölkədə indiyə kimi uşaqlarda mənşəyi məlum olmayan 250-yə yaxın hepatit qeyd alınıb. Bunu Dünya Səhiyyə Təşkilatının baş vermişçisi Filip Weisterbrück bildirib. Onun sözlərinə görə 6 uşaq bu hepatitdən ölüb və 26 uşaq qaraciyər transplantasiyasına ehtiyac duyur hazırda. Ekspertin sözlərinə görə qurum xəstəliyin səbəblərini öyrənməyə davam edir və bu məsələdə müxtəlif ölkələrlə fəal əməkdaşlıq da edir. Mütəxəssislər koronavirusa qarşı peyvəndlə əlaqəni müəyyən etməyiblər və əsas təzyiqlər adenovirus və koronavirusla bağlıdır. Xəbərdə belə deyilir. Və bugün Beynəlxalq Muzeylər günüdür. Bu məlumatı da diqqətinizə çatdırmaq istəyirik. Hər il mayın 18-də və ya bu tarixə yaxın təşkil edilən Beynəlxalq Muzeylər günü maraqla qarşılanır. Günü qeyd eləmək üçün planlaşdırılan tədbirlər bir gün həftə sonu və ya bütün həftə davam edə bilir. Qeyd eləyək ki, bugün ilk dəfə 1977-ci ildə qeyd olunub və bütün dünyada getdikcə daha çox muzey Beynəlxalq Muzeylər günündə iştirak edir. Keçən il tədbirdə 158-ə yaxın ölkə və ərazidə 37 mindən çox muzey iştirak edib. Azərbaycanda da adətən bugünlərdə açıq qapı günləri elan olunur və diqqətimiz yeni xəbərlərdə olsun. Yəqin ki, muzeyləri də ziyarət eləmək şansımız olacaq. Xüsusilə də nəzərə alsaq ki, Beynəlxalq Muzeylər günüdür. Və bugün Beynəlxalq Muzeylər gününün hər il özünə məxsus şüarları səsləndirilir. Bu ilin şüarı isə muzeylərin gücüdür. Dediyimiz kimi, bütün saatı biz bu barədə danışacaq. Muzeylərdən bağlantılarımız, çəkişlərimiz olacaq, bu haqda da müzakirələrimiz olacaq. İndi isə sosial şəbəkələr diqqət yetirmək istəyərdik. Ötən gün Yasamal rayonu ərazisində 3 mərtəbəli yaşayış binasında yanğın baş verdi. Yanğın zamanı 7 nəfər xilası olunub, 1948-ci təvəllüdlü Abdullayeva Yelen Amirovnanın meyiti aşkarlanıb. Yanğın nəticəsində ilkin hesablamalar əsasən 2 mənzil və ümumi istifadədə olan eyvan cəmi 75 kvadrat metr sahədə yanıb. Digər mənzillər isə yanğından mühafizə oluna biliblər. Ukrayna Prezidenti Volodimir Zelenski azərbaycanlı hərbiçilərin təltif olunması barədə sərəncam imzalayıb və bunu Ukraynanın Azərbaycandakı səfiri Vladislav Kanevski Twitter hesabında yazıb. Sərəncama əsasən 92-ci əlahiddə mexanikləşdirilmiş briqadanın tağım komandiri Azərbaycan əsilli Ukraynalı zabit başleytinan Ağasiyev Kiril Yaşar oğluna Ukrayna qəhrəmanı fəxri adı verilib. Qeyd eləyək ki, mayın 7-sində Ukraynanın Ali Baş Komandanı Ukrayna vətəndaşları olan azərbaycanlılar Raqif Vagif oğlu Əliyevi və Məcid Marlen oğlu Abdülqafarovu gidliyə görə ordeni ilə də təltif edib və hər iki azərbaycanlı Ukrayna silahlı qüvvələrinin çavuşudur. Digər bir görüntülərimiz də var. Söhbət Ermənistandan gedir. Artıq dünəndən etibarən bu ölkədə yenə də aksiyalar daha da genişlənir və Ermənistan müxalifəti İravanın mərkəzində növbəti aksiyalar keçirdilər və küçələri bloklayıblar. Etirazçılar arasında saxlanılanlar da var və elə həmin görüntüləri izləyirsiniz. Qeyd edək ki, dünən artıq 500-ə yaxın etirazçı həbs olunmuşdu. Dünya Səhiyyə Təşkilatı Mariupolda vəba təhlükəsi barədə xəbərdarlıq eləyib. Mariupolda ruslar su təchizatını qismən bərpa eləyiblər. Amma boruların əhəmiyyətli dərəcədə və tez-tez zədələnməsi səbəbindən içməli suya kanalizasiyadan çirkab suları sızır və nəticədə əlbəttə ki, vəba təhlükəsinin ola biləcəyi ilə bağlı narahatlıqlar baş qaldırır. Elə Dünya Səhiyyə Təşkilatı da bu narahatlığı bir daha ifadə eləyib. Ukrayna, Mariupol, daha doğrusu Azovstalla bağlı çox fərqli, maraqlı xəbərlər yayılır və eyni zamanda paylaşımlar da var. Həm Ukrayna Müdafiə Nazirliyinin, Rusiya Müdafiə Nazirliyinin verdiyi xəbərlər tam fərqlidir. Biraz sonra biz elə Ukraynadan bağlantı edib, son məlumatları sizə çatdıracaq və verilən xəbərlərə əsasən Azovstaldan çıxarılan Ukraynalı hərbçilər rusiyalı əsirlərlə dəyişdiriləcək. Hərbçilərin çıxarılması, yoxlanılması ilə bağlı görüntülər də elə sosial şəbəkələrdə geniş paylaşılıb. Və həm Ukrayna Müdafiə Nazirliyinin verdiyi məlumatı əsasən həmin hərbiçilər hal-hazırda Rusiya Silahlı Qüvvələri Təhlükəsizlik Xidmətləri tərəfindən dindirilir. Bəli, hər iki tərəf bu barədə açıqlama verib, amma fərqli açıqlamalar var. Bir qisim hesab edir ki,
Onlar Rusiyalı hərbçilərlə, əsirlərlə mübadilə edilməyəcəklər. Digər isə belə iddia edir ki, digər qism isə iddia edir ki, əslində elə məqsəd həm də həmin əsirləri mübadiləsinin həyata keçirilməsidir. Ötən gün sosial şəbəkələrdə ən çox yayılan görüntülər bunlardan ibarət idi. Rusiya tərəfi Ukraynalı hərbçilərin 80 gündən artıq mübarizədən sonra təslim olduğunu iddia edir. Amma Ukrayna tərəfinin bununla bağlı hər hansı bir açıqlaması yoxdur. Yəni, təslim olmaqla bağlı hər hansı bir iddia öz təsdiqini tapmayıb. Biz də məlumatı diqqətinizə çatdırdıq. Amma ötən gün sosial şəbəkələrdə maraq doğuran digər xəbərlər də var. Elə ötən axşam saatlarında Polşanın Poznan şəhərindən havaya qalxan yüngül təyyarənin uçuş trayektoriyası diqqət çəkib. Aviasiya məlumatlarını təqdim edən Flight Radar 24 maraqlı görüntüləri yayımlayıb və təxminən 4 saat uçan təyyarə öz hərəkət trayektoriyası ilə müharibə etmə, pivə hazırla sözlərini yazıb. Naməlum pilot əl işinin sonunda ürək işarəsi də çəkib, az öncə izlədiniz. Və növbəti bir göründə də var ki, evdə Ukraynanın ilk prezidenti Leonid Kravçukla vida mərasimi keçildir. Kravçuk 10 mayda 88 yaşında vəfat edib və onu da qeyd edirək ki, Leonid Kravçuk 1991-1994-cü illərdə ölkəyə rəhbərlik edib. O, Lissabon protokolunu imzalayaraq Sovet İttifaqının nüvə arsenalından imtina etməsi ilə də tarixə düşüb, bəli, həmin ildən etibarən artıq Ukrayna nüvə ölkəsi deyil və bununla bağlı NATO və digər qərb ölkələri Ukraynaya təminat veriblər və bununla da Kravçuk tarixə düşüb. Belə dəyərli izləyicilərimiz, sosial şəbəkədə yer alan xəbərləri də diqqətinizə çatdırdıq. İndi isə elə bu dəqiqələrdə çıxan yeni məlumatlar var, istəyərdik ki, onları da təqdim eləyək. Bugün Bakıda 15-ci Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı sərgisi, Kaspian Agro və 27-ci Azərbaycan Beynəlxalq Qida Sənayesi sərgisi Interfood Azərbaycan işə başlayır və mayın 20-sinə qədər davam eləyəcək sərgilər 15 min kvadrat metrdən çox ərazini əhatə eləyir. Sərgilərdə 24 ölkədən 449 şirkət iştirak eləyir, o cümlədən Kaspian Agro sərgisinə 19 ölkədən bunlar arasında Azərbaycan, Birləşmiş Ştatlar, Almanya, Belarus, Belçika, Böyük Britaniya, Çin, Finlandiya, Fransa, Gürcüstan və digər ölkələr aiddir və 294 şirkətin də iştirakı gözlənilir. Bu barədə də danışacaq, daha doğrusu sərgidən bağlantılarımız olacaq və eyni zamanda ətraflı məlumatları da biz sizə təqdim edəcəyik və son xəbər var, istəyək o xəbərləri də təqdim edək. Buyur, Çinəl. Bakı yollarındakı son vəziyyət də açıqlanıb, bunu da tamaşaçıların diqqətinə çatdıraq və qeyd olunur ki, Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindən verilib bu məlumat. Bakı-Sumqayıt şosesi şəhər istiqamətində sıxlıq yaşanır. Moskva prospektinə gəldikdə yenə də şəhər istiqamətində sıxlıq var. 20 yanvar dairəsindən Ziya Bünyadov prospektinə gedən yolda daxil olmaqla həmin ərazilərdə sıxlıq yaşanır və Abdülvahab Salamzadə küçəsi Qələbə dairəsi və Ziya Bünyadov prospekti istiqamətində də yəqin ki, avtomobil idarə etməyi düşünürsünüzsə, nəzər alın ki, sıxlıq var. Məhəmməd Xiyabani küçəsi ilə kəsişmədən 20 yanvar dairəsi istiqamətində də sıxlıq müşahidə olunur. Bir sözlə, bir sıra istiqamətlərdə, hətta bu istiqamətlər təxminən 20-dən çox, 24 istiqaməti əhatə eləyir və sıxlıq müşahidə olunur. Yollarda yenə də tıxacın olduğuna dair məlumatlar verilib. Və son xəbərimiz də var. Ermənistan Silahlı Qüvvələri yenə də təxribata əl atıblar. Kəlbəzər istiqamətində mövqələrimiz atışa tutulub və dünən gecədən etibarən. Amma Müdafiə Nazirinin son məlumatlarını biz sizə təqdim edəcəyik və eyni zamanda bir az sonra onun müzakirəsində təqdim edəcəyik. Və elə məlumatı istəyərdim daha detallı şəkildə tamaşaçıların diqqətinə çatdıraq. Mayın 17-sindən 18-inə keçən gecə Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəyli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələri intensiv şəkildə atəşə tutulub və Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqələrindən müxtəlif çaplı atıcı silahlardan və pulemyotlardan istifadə edərək bölmələrimizi
hissəsi ateşə tutublar ordumuz tərəfindən adekvat cavab tədbirləri görülüb. Az sonra çalışacaq ki, biz də bu istiqamətdə bağlantı yaradaq və hərbi ekspertlə müzakirə aparaq ki, əslində Ermənistan nə etməyə çalışır. Xüsusilə də nəzərə alsaq ki, Kəlbəcər istiqamətində son günlərdə, elə son həftələrdə yenə də gərginlik var. Hətta həftə ərzində, ötən həftə səhv etmirəmsə, 3 dəfə ateş açılmışdı. Yenə də bu həftə biz eyni xəbərləri alırıq və bir daha qeyd edək ki, Kəlbəcər istiqamətində mövqelərimiz ateşə tutulub. Elə yeri gəlmişəm, biz bir neçə gün əvvəl də Ermənistanın başnazı Nikol Paşinyanın Moskva səfər barədə müzakirələr aparmışdı. Həm siyasi, həm hərbi ekspertləri verdiyi məlumatlara əsasən Paşinyan Moskvadan qayıdan kimi mütləq sərhədlərdə belə hadisələr olacaq. Bu da həm siyasi, hərbi mövzudur və biraz sonra müzakirəmizi aparacaq. Yeri gəlmişən, parlamentə yeni bir qanun layihəsi daxil olub, daha doğrusu dəyişikliklərlə bağlı vergilər məsələsinə dəyişikliklər hazırlanır. Dəyişikliklərdə iki əsas məsələ var. Sahibkarlarla bağlı onlara yaradılan şəraitin daha da artırılması, eyni zamanda ölkəmizin nəqliyyat parkının daha da yaxşılaşdırılması və yenilənməsi ilə bağlıdır. Hər iki istiqamətdə müzakirələrimizi aparacağıq. Əsasən nəqliyyat parkının yeniləməsi ilə bağlı bəzi layihələr daxil olub. Bunlar nədən ibarətdir? İstəyərdik ki, elə nəqliyyat eksperti Eldəniz Cəfərovdan müzakirəmizi aparaq. Eldəniz bəy, buyurun. Hər vaxtınız xeyir olsun Eldəniz bəy. Zəhmət olmasa buyurun studiyamıza. Hər vaxtınız xeyir olsun. Xoş gördük. Eldəniz bəy, elə Milli Məclisdən verilən məlumata əsasən bu yaxınlarda dəyişikliklər geniş müzakirə olunacaq və parlamentin icrasına da çıxarılacaq. Yeni idxal olunan və mühərrik gücü kiçik olan avtomobillər üçün gömrük vergi və bəzi rüsumlar azaldılacaq. Faydası nədən ibarət olacaq? İlk növbədə qeyd eləmək lazımdır ki, hamıya məlumdur ki, bizim Azərbaycanda hal-hazırda avtomobil parkımız çox köhnədir. 1 milyon 300 min olan avtomobilin təxminən yarısından çoxu köhnə avtomobillərdir və bu avtomobilləri və bu avtomobillərdən qurtulmaq lazımdır. Bu qurtulmağa da müxtəlif yolları var. Avtomobil parkını yeniləmək üçün stimullaşdırıcı addımlar atılmalıdır. Hal-hazırda bu addımların bir qismi atılıb. Əsasən də ekoloji təmiz avtomobillərin ölkəmizə gətirilməsi ilə bağlı, bilirsiniz ki, yanvar ayının 1-dən etibarən elektromobillərə və hibridlə çalışan avtomobillər ölkəmizə idxal olunan bu növ avtomobillər əlavə dəyər vergisindən azad olunublar. Və artıq bu avtomobillərin qiymətləri enib və vətəndaşlarımızda ekoloji təmiz avtomobillərə böyük maraq yaranıb. Hal-hazırda məndə olan məlumata görə yanvar ayından mart ayının 31-nə qədər bu növ avtomobillərə tələb də artıb və hətta vətəndaşlar ilk növbədə bu növ avtomobilləri sifariş edirlər. Deməli, ölkədə olan köhnə avtomobil parkından qurtulmaq üçün yenədən müəyyən addımlar atılır. Və bu addımlardan biri də müəyyən həcmi kiçik olan avtomobillərin, ölkəmizə idxal olunan avtomobillərin də müəyyən rüsumlardan azad olma, rüsumların azaldılması prosesi baş verə bilər. Bu olduqca vacibdir. Çünki bizim qarşımızda hələ utilizasiya proqramı da dayanıb. Yəni, köhnə avtomobillər utilizasiya olunmalıdır. Ölkə daxilində vətəndaşa alternativ yaratmaq üçün onun, belə deyək, öz köhnə avtomobillərin könüllü surətdə imtina edib yeni avtomobillə keçidini təmin etmək üçün müxtəlif istiqamətdə şəraitlər yaradılmalıdır. Bank faizləri, kreditlər azaldılmalıdır, müəyyən rüsumlar azaldılmalıdır ki, vətəndaşda alternativ olsun. Əlbəttə ki, söylədiyiniz kimi, bugün avtomobillərin utilizasiyası da həyata keçirilməlidir, amma indiki mərhələdə bu bir o qədər də sürətlə aparılmır, çünki vətəndaş buna hazır deyil. Vətəndaşın hazır olması üçünsə, onun üçün şərait yaradılmalıdır. Qeyd elədiyiniz kimi, bugün güzəşli kreditlərin verilməsi şərtdir və bir çox mütəxəssislər də hesab edirlər ki, məhz avtomobil parkının yenilənməsi üçün güzəşli kredit təklif olunmalıdır. Bu istiqamətdə hansı tədbirlər görülə bilər ki, biz daha yeni avtomobil parkı ilə, belə deyim, üzləşə bilək. Hal-hazırda məndə olan məlumata görə dövlət artıq bu istiqamətdə müəyyən işləri görür və müxtəlif məsləhətləşmələr belə aparılır və ümid edirəm ki, bu ilin sonuna qədər güman var ki, avtokreditlərin şərtləri sadələşdirilsin və hal-hazırda ilkin ödəniş 40%-dir bilirsiniz avtomobil alarkən, illi isə 15% civarındadır. Bizim təkliflərimiz bundan ibarətdir ki, avtomobil alan vətəndaş ümumi məbləğin 20%-ni ilkin olaraq ödəniş etsin, qalan məbləğ isə illik 9-10% civarında versin. Təbii ki, bu istehlakçının bir istəyidir, amma indi bankların da, özəl bankların da öz müəyyən təklifləri olacaq və ümid edirəm ki, ortaq məxrəcə gəlinəcək və ilin sonuna qədər biz şahidi ola bilərik ki, Azərbaycanda yeni ekoloji təmiz avtomobillərə
avtokreditlərin şərtləri sadələşdirilsin və əhali ilkin ödənişi 20% etməli avtomobil əldə eləsin. Sizə banklar buna gələcəkmi? Ona görə ki, elə illərdir bu məsələ müzakirə mövzusudur və bank mütəxəssislərinin, banka qurumlarının biz məlumatlarına diqqət yetirsək, onlar burada maraqlı olmadığını deyirlər, çünki bu həm də riskli bir sahədir. Bu məsələdə ilkin ödəniş olaraq, banklara, özəl banklara ilkin ödəniş olaraq 20%-in olması düşünürəm ki, cəlb edici ola bilər. Sadəcə burada qalan məbləğin illik faiz dərəcəsində müəyyən danışıqlar, müəyyən müzakirələr aparmaq olar. İstehlakçının təklif etdiyi illik məbləğ 9-10%-idir. Bankların isə hal-hazırda təqdim etdiyi faiz 15% civarındadır. Düşünürəm ki, onların təklif etdiyi faiz 13% ola bilər. Amma bizim də araşdırmalarımıza görə ilkin ödəniş 20% olarsa və illik təxminən 11-12% civarında olarsa, düşünürəm, özəl banklar üçün bu heç də ziyanlı olmaz və əksinə gəlirli ola bilər. Bir sıra addımlar atılır, amma hələ ki bu atılan addımlar köklü dəyişikliklərə səbəb olmur. Yəni, insanlar yenə də köhnə avtomobillərdən istifadə edirlər, həddindən artıq çox avtomobildən istifadə edə digər bir problemdir. Yollarda hər həftə sonu statistika açıqlanır, yenə də azı həftə sonu 6-7 nəfərin həyatını itirdiyinin şahidi oluruq və rəsmi rəqəmlər bunu deyir. Nə dəyişiklik edilməlidir, hansı addımlar atılmalıdır bu istiqamətdə ki, söylədiyiniz məqamları artıq icra eləməyə başlayırıq, amma yenə də köklü dəyişikliklər yoxdur. Bu məsələlərin mərhələ ilə həll edilməsi üçün 2018-ci ildə bilirsiniz ki, dövlət proqramı qəbul olunub 2019-23-cü illəri əhatə edir və dövlət proqramında bənd bə bənd, maddə və maddə hər şey qeyd edilib. Hər bir dövlət qurumu qarşısında konkret vəzifələr qoyulub ki, 2023-cü ilə qədər 5 il müddətində hansı qurum, hansı işi görməlidir ki, bizim ölkəmizdə avtomobil yolları təhlükəsiz olsun. Vətəndaşlar üçün, piyadalar üçün, sürücülər üçün də, ümumiyyətlə, bütün yol hərəkəti iştirakçılar üçün yola çıxmaq daha təhlükəsiz olsun. Təəssüf ki, bəzi qurumlar hələ də ləngiyirlər, amma digər qurumlar var ki, misal üçün, Daxili İşlər Nazirliyi orada göstərilən müəyyən maddələrin bir çoxunu həyata keçirib artıq. Və 2030, Azərbaycanın milli prioritetləri 2030 proqramı da var, bilirsiniz, milli prioritetlər var və 2030-cu ilə qədər bu məsələlər mərhələ ilə həll edilməlidir. Mərhələlərdə hal-hazırda həll edilən müəyyən dövlət proqramından əlavə əsas mərhələ 2022-ci il yanvar ayın 1-dən ekoloji təmiz avtomobillərə idxal zamanı əlavə dəyər vergisindən azad olma tədbiq olunur. Bu özü artıq böyük işdir və qarşıda da artıq sizin də qeyd etdiyiniz kimi deməli, mühərrik həcmi kiçik olan ölkəyə idxal olunan yeni avtomobillər üçün də müəyyən güzəşlər tətbiq edilə bilər. Və bu da olacaqsa, əlbəttə ki, bu da növbəti mərhələdir. Biz bu işi bir dəfəlik həll edə bilmərik. Bu iki məsələ olacaq, daha sonra kreditlərin sadələşdirilməsi məsələsi olacaq və ondan sonra bu köhnə avtomobillərin, metallomun utilizasiya prosesi başlayacaq və utilizasiyadan sonra artıq bu məsələlər üzələcək. Dəniz bəy, əslində, avtomobil parkının yerilməsi yalnız o vergi güzəşlərini aradan qaldırması deyil. Azərbaycanın bununla bağlı bir öhdəliyi də var. Bəli. Yəni, vergi güzəşlər, rüsumların azaldılması bu problemi həll eləyəməyəcək və dediyiniz kimi, utilizasiya proqramı olmalı. Dünya ölkələrində belə bir təcrübə var. Köhnə avtomobilini ver, yenisini al. Bizdə belə bir proqram varmı? Varsa, nə vaxt reallaşdırılacaq? Onun ilkin şərtləri ilə bağlı məlumatınız olarmı? Köhnə avtomobilini ver, yenisini al kampaniyaları Azərbaycanda fəaliyyət göstərən müxtəlif avtomobil distributor və dealerlər tərəfindən həyata keçirilir. Bu, onların özlərinin fərdi kommersiya layihələridir. Amma dövlət də utilizasiya proqramı edərkən bunu tətbiq edəcək. Düzdür, burada məcburi utilizasiya tərəfləri mən deyirəm. Düşünürəm ki, bu könüllü baş verməlidir. Və siz qeyd etdiniz ki, bu vergi rüsumların azad olması bu məsələni ola bilər köklü həll etməsin. Haqlısınız. Bu vergi rüsumları və gömrük rüsumların azadılması və rüsumlardan azad olmalar utilizasiyaya gedən bir yol. Yəni, biz utilizasiyaya qədər bu proqramları həyata keçirməliyik ki, utilizasiyanı rahat həyata keçirək. Bu azad olmaları, rüsumlardan azad olma və güzəşləri tətbiq etməsək, həmçinin kredit şərtlərini sadələşdirməsək, bu zaman utilizasiya proqramı effektsiz ola bilər. Həm də vətəndaşlar buna getməyəcək, razı olmayacaqlar və bu həm də vətəndaşın hüququnun pozulmasıdır. Əgər
belə deyim, uyğun şərtlər yoxdursa, vətəndaşdan bu tələb edilə də bilməz. Çünki insanların maddi durumunu nəzərə alsaq, şərtlər əl vermir hazırda. Burada bir məsələ də var, siz haqlısınız. Amma bir tərəfdən də biz utilizasiya proqramının könüllü olmasını təklif edirik. Lakin bəzi vətəndaşlarımız var ki, onların hal-hazırda həyətində metallon var. Avtomobil ona artıq demək olmaz. Bu avtomobilin sadəcə texniki pasportu var, mövcuddur, amma bunu avtomobil demək olmaz. Bu metallom həyətdə bir nə kimisə istifadə olunur və yaxud da ki, istifadə olunmur. Küçələrdə biz bu metallomla rastlaşırıq. Onların isə məcburi utilizasiya edilməsi proqramı bu proqramla yanaşı həyata keçirilməlidir ki, bax bu ekologiya zərər vuran, ətraf mühitə zərər vuran metallomdan azad ola bilək. Təşəkkürümüzü bildiririk sizə. Minnətdar studiyamıza gəldiyiniz üçün. Siz də sağ olun. Və vergilər məcəlləsinə əlavə dəyişikliklərlə bağlı digər bir məsələ isə dediyimiz kimi iş adamı, investorlar, sahibkarlarla bağlıdır. Onlara əlavə dəstəyin güzəştlərin verilməsi. Bu barədə isə biz iqtisadçı Ruslan Atakişevlə danışmaq istəyərdik. Ruslan bəy, salam. Hər vaxtınız xeyir olsun. Aha. Ruslan bəy, salamlayırıq sizi. Sabahınız xeyir olsun. Salam. Ruslan bəy, elə ilkin olaraq əlavə və dəyişikliklərlə bağlı o maddəni istəyərdim sizin diqqətinizə çatdıraq. ƏDV depozit hesabına istifadə imkanlarının verilməsi və sahibkarlar üçün bu depozit hesabda saxlanılan passiv vəsaitlərdən istifadə. Bunun əhəmiyyəti nədən ibarət olacaq? Ümumiyyətlə, bunun mahiyyəti, fəlsəfəsi nədir? Ümumiyyətlə, belə deyək də, əlavə dəyər vergisi... Bilirsiniz ki, yəni iki cür vergi var, müstəqim vergilər və yəni birbaşa və dolar vergilər. Əlavə dəyər vergisi əslində bu sahibkarın özündən tutulan vergi deyil. Bu istehlakçıların, yəni belə deyək ki, hər hansı bir mal alan zaman malın üzərinə qoyulan əlavə bir vergidir, yəni adından da göründüyü kimi. Yəni, bunun mahiyyəti ondan ibarətdir ki, sahibkar istənilən bir malı satanda, yəni o əlavə dəyər vergisi ödəyicisidirsə, istehlakçıdan yəni 18% həcmində bir vergini tutur və o, belə deyək ki, dövlətə ödəyir. Əslində, belə deyək də, yəni beynəlxalq aləmdə də yəni, yanaşma bundan ibarətdir ki, vergilər sahibkarın vəsaiti deyil, yəni vergilər, dövlətə ayrılan vəsaitdir və o, belə deyək ki, vaxtında ödənilməlidir. Bu baxımdan biz əlavə dəyər vergisinə baxsaq ki, bugünləri biz hər hansı məhsul idxal olunanda, yəni sahibkar əvvəldən depozitə əlavə dəyər vergisini ödəyir, həmən vəsaiti dövlət bir garantiya kimi tutur. Yəni bu dövlətin öz vəsaitidir. Yəni ki, proses dövründə ola bilər ki, əlavə dəyər vergisinin yayımı olsun və ya da hər hansı başqa hallar olsun. Yəni bu dövlətin artıq belə deyək ki, özünü tutduğu bir vəsaitdir. Və həmçində əlavə dəyər vergisi, yəni özü özündə büdcə daxil olmalarında xüsusi çəkiyə malik olan bir vəsaitdir. Əgər sahibkar deyilsə ki, mən əlavə dəyər vergisinin depozitə toplanmış vəsaitimə istifadə edim, yəni burada artıq digər bir problem yaranacaqdır. Problem ona nədən yaranacaqdır? Çünki büdcəmizin formalaşması mənbəyi ki var, onun proqnozlaşdırılması, onun təminatı məsələsində problem yaranacaqdır. Belə deyək ki, bir yandan da biz müəllimlərin, həkimlərin, deyək ki, büdcədən maliyyələşən dövlət işçilərinin, belə deyək ki, artıq onların o stabil maliyyələşməsilə bağlı problemlərdən gedir söhbət. Ona görə də burada əlavə dəyər vergisini hətta qanunvericilə bu şəkildə nəzərə tutulub ki, əlavə dəyər vergisində toplanan depozit ki var, məbləğ, məsələn, deyək ki, sizin mənfəət vergisilə bağlı, digər vergilərlə bağlı vəsaitiniz çatışmırsa, orada borç varsa, siz əlavə dəyər vergisini hətta onları belə əvəzləşdirə bilməzsiniz. Yəni, əlavə dəyər vergisi hesablama baxımından bu, belə deyək ki, yalnız və yalnız ƏDV məqsədləri üçün olmalıdır. Yəni, bu qanunvericilikdir. Təşəkkürümüzü bildirir Ruslan bəy, sizə minnətdarıq fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Dəyərli izləyicilərimiz, söylədiyimiz kimi bir sıra məsələlərə dair müzakirə aparacaq az sonra da və az öncə mən bir xəbəri təqdim etmişdim. Mayın 18-i Beynəlxalq Muzeylər Günü kimi qeyd olunduğunu vurğulamışdım və bir sıra muzeylərə giriş pulsuz olacaq, ödənişsiz həyata keçiriləcək. Bunlar hansılardır? İstəyərdim o siyahını bir daha diqqətinizə çatdırım. Bəlkə hansısa vətəndaş getmək istəyir hazırda. Azərbaycan
Azərbaycan Milli İncəsənət Muzeyi, Azərbaycan Milli Xalça Muzeyi və Cəfər Cabbarlı adına Azərbaycan Dövlət Teatr Muzeyi, Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyi, Niyazinin Xatirə Muzeyi və Vaqif Mustafazadənin Xatirə Muzeyi Xalq Çalğı Alətləri Şöbəsi, Qara Qarayevin Ev Muzeyi, Azərbaycan İstiqlal Muzeyi, Üzeyir Hacıbəlinin Ev Muzeyi, Səməd Vurğunun Ev Muzeyi, Bülbülün Memorial Muzeyi və burada eləcə də Məmməd Səid Ordubadinin Xatirə Muzeyi də daxildir. Cəlil Məmməd Quzadənin Ev Muzeyinə də bugün ödənişsiz gedə bilərsiniz. Əzim Əzimzadənin Mənzil Muzeyi, Nərman Nərmanovun Xatirə Muzeyi və digər muzeylər bu siyahıda yer alır və Səttar Bəhluzadənin də Ev Muzeyinə getmək mümkündür. Eləcə də Yusif Məmmədəliyevin Memorial Muzeyinə də ziyarət eləyə və muzeylərimizi bir daha ətraflı şəkildə görə bilərsiniz və yəqin ki, bir çox insanlar da öz övladlarını da həmin muzeylərə aparacaqlar. Bir daha qeyd edək ki, Muzeylər Günü ilə əlaqədar giriş ödənişsizdir. Və mediasiya institutunun yaradılması ilə bağlı ölkəmizdə kifayət qədər müzakirələr aparılır, qərarlar da verildi, təkliflər də verildi, amma bütün bunlara baxmayaraq onun hələ reallığı sual altındadır. Elə Şərq qəzetində də bununla bağlı çox maraqlı bir araşdırma aparılıb, ailələrimizi necə qoruya bilərik, mübahisə ilə ailələr necə problemlər həll edə bilər bu haqda. Bəli, yüzlərlə münaqişəli ailəni barışdırmaq olar deyə sərlövhədə bu məsələ öz əksini tapıb daha ətraflı şəkildə təqdim eləyəcək. Hüquqşünasların, ekspertlərin çox maraqlı rəyləri var, elə bu qəzetdə məqalədə qeyd olunub, sindikətincə çatdırırıq. Azərbaycanda ailələrdə mübahisələrin miqyası həm milli, həm də məişət səviyyəsində getdikcə artır, amma belə vəziyyətlərdə tərəflər çıxış yolunu barışmaqdan daha çox boşanmaqda görürlər deyə mütəxəssislər də bildirirlər. Yüzlərlə münaqişəli ailəni barışdırmaqdan, onu qorumaqdan ötürü nə etmək olar və bununla bağlı bilirsiniz ki, Mediasiya İnstitutundan artıq danışmışıq biz studiyamızda da və bu institutun əhəmiyyəti də araşdırılıb. Ekspertlər bildirir Deyirlər ki, Mediasiya İnstitutu cəmiyyət hələ ki qəbul eləyə bilməyəcək. İnsanlara bu institutun fəlsəfəsi yetərli qədər məlum deyil. Qəzetin araşdırmasında belə deyilir. Çünki Mediasiya İnstitutu məhkəməyə qədər bir çox mübahisələrin həllində çox mühüm alətlərdən biri sayılır. Eyni zamanda vətəndaşlara vaxtına qənaət etmək imkanı da verir. Onları əlavə xərclərdən də xilas eləyir və məlum olduğu ki, məhkəmə uzunmüddətli bir prosesdir. Və oradakı qərarlar qanunlara əsaslanır. Mediasiya İnstitutunun tətbiqi zamanı isə tərəflərin maraqları, bir-biri ilə uzlaşması gözlənilir. Məhkəmənin əsas prioritetləri münasibətlər sisteminin tənzimlənməsi məsələsi deyil, qanunun düzgün tətbiq edilməsidir. Amma mediasiya prosesi münaqişəli tərəflər arasında münasibətlərin qorunub saxlanması məsələnin sülh yolu ilə həllinə gətirib çıxarır. Nədənsə insanlar Mediasiya İnstitutunun tətbiqinə əlavə xərc kimi baxırlar. Bu da təbii ki, məlumatsızlıqdan irəli gəlirsə, digər tərəfdən də nəzərə almalıyıq ki, Mediasiya İnstitutları hazırda nə dərəcədə effektlidir. Bu da mübahisə mövzusudur və zaman-zaman insanlar mediatorların bir o qədər də effektli olmadığını düşünürlər. Yəni, boşanma ərəfəsində demək olar ki, mediatorların bir o qədər də, belə deyim, onlara dəstək olmadığını, bu məsələdə kömək olmadığını hesab edirlər. Bu səbəbdən də Mediasiya İnstitutunun sadəcə əlavə xərc olduğunu düşünürlər və bu da əlbəttə ki, tərəflərin öz şəxsi mövqeyidir. Amma bütün hallarda dünyanın hər yerində Mediasiya İnstitutları var və təcrübə də onu göstərir ki, əslində kifayət qədər effektlidir. Bu mövzu ətrafında məlumatı təqdim etdik. Yeni Müsavat qəzetinin 7-ci səhifəsinə də nəzər yetirəcəyik. Şuşa və Laçın ətrafında terror hücumu ola bilər. Maraqlı bir sərlövhə var və Rus politoloqdan xəbərdarlıqdır. Bəli, söhbət kimdən gedir? Tanımış Rusiyalı politoloq Maksim Şevsenko deyib ki, Ermənistanda çevriliş hakimiyyət dəyişikliyi ehtimalı olduqca yüksəkdir və qüvvələrin arxasında Moskva dayanır. Ermənistan müxalifəti ilk növbədə Rusiya paytaxtında müəyyən nüfuzlu qüvvələrlə əlaqəli olan Qarabağ klanına arxalanır. Ermənistandakı müxalif qüvvələr isə Moskvada Azərbaycana təzyiq göstərən müəyyən qüvvələrdən və resurslardan əmr alıb. Şevçenkonun fikrincə müharibə tələbi azdır, amma əvəzində terror qruplaşmaları yarana bilər ki, bunlar da Şuşa və Laçın ətrafına terror hücumları təşkil edə bilərlər. Və Şevçenkonun bu proqnozuna siyasi şərhçilər də öz fikirlərini bildiriblər. Qəzet yazır ki, onlar hesab edirlər ki, Moskvada qurulan oyunlardan
Azərbaycanın da, Türkiyənin də xəbəri var. Ermənistanda çevriliş olacağı təqdirdə revanşistlər hakimiyyətə qayıdarsa bu zaman Qarabağda təxribatların olacağı da istisna edilmir. Amma yazıda həmçinin vurğulanır ki, dəmir yumruq yerindədir. Azərbaycan ordusunun gücünü məhz Köçəryanın, Sarkisyanın ordusu da görüb, onlar azad edilən ərazilərə terror hücumları təşkil etsələr, biz əlbəttə ki, öz briqadalarımız tərəfindən lazımi tədbirləri görəcəyik. Digər tərəfdən isə 10 noyabrdan sonra Hadrutda tutulan 62 diversantın aqibətini də yada salsınlar deyə mütəxəssislər, daha doğrusu siyasi şərhçilər yazıda bir daha vurğulayırlar. Elə siyasi şərhçilərin, Rusiyalı politoloqun gözləntiləri də özünü doğurdur və bir az əvvəl qeyd elədiyimiz kimi artıq Kəlbəcər istiqamətində yenə də Ermənistan silahlı qüvvələri bir terrora əl atdılar, təxribata əl atdılar, mövqelərimiz atışa tutuldu, düzdür onların qarşısı alındı. Amma bütün bunlara baxmayaraq Kəlbəcərdə bu hadisələr nədən baş verdi? İstərdik ki, onun müzakirəsini bəli, bununla bağlı bağlantı yaradacaq və çalışacaq ki, son məlumatları əldə edək. Hərbi ekspert Üzeyir Cəfərovla danışacaq. Üzeyir bəy, hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Hər vaxtınız xeyir olsun. Sabahınız xeyir olsun, dəyərli Çinara xanım və Rasim bəy. Üzeyir bəy, Kəlbəcər istiqamətində mövqelərimiz yenə də atəşə tutulub. Mayın 17-sindən 18-inə keçən gecə və Kəlbəcər rayonunun Zəli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərimiz yenə də müxtəlif çaplı silahlardan atəşə tutulub. Ötən həftədə biz Kəlbəcər istiqamətində 3 dəfə belə halın yaşandığının şahidi olmuşduq və artan bu atəş səsləri nədən xəbər verir? Yəni, Ermənistan nə etməyə çalışır əslində? Ermənistanın nə etmək istədiyini çoxları anlamaqda çətinlik çəkir. O cümlədən də biz sizinlə və hörmətli tamaşaçılarla bir yerdə. Çünki elə dünən mayın 17-sində axşam saatlarında həmin o Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin həmin o Basarkeçər rayonunun Zərkənd və aşağı Şorca yaşayış məntəqələrindən deməli, Kəlbəcərin yerlicə və barmaqbinə məntəqələrini atəşə tutmuşdular. Bugün də yeni bir ərazini, yəni atəşə tutublar. Bu gözlənilməndir. Yəni, neçə gündür ki, Ermənistan silahlı qüvvələri Ermənistanda olan o daxili gərginlikdən dolayı deməli, dövlət sərhədində müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə atəşkəs rejimini pozurlar. Və bunun da məqsədi Ermənistandakı, daxildəki qüvvələri bir qədər sakitləşdirmək üçündür. Yəni, Paşinyan və onun generalları bu variantdan da, bu yoldan da istifadə edərək Azərbaycan ordusunun mövqələrini atəşə tuturlar. Və sözsüz ki, Azərbaycan Müdafiə Nazirliyi bizim əsker və zabitlərimiz lazım olan adekvat cavab tədbirləri görürlər. Amma nə qədər ki, Ermənistanda bu daxildə narahatçılıq olacaq, biz hazır olmalıyıq ki, bizim dövlət sərhədində, xüsusən Kəlbəcər rayonunun həmin o bayaları dediyim, deməli, yerlicə, barmaqbina, o cümlədən, deməli, zəylikdə ermənilər atəşkəsi pozacaqlar. Adam sual qarşısında qalır ki, bunlar bu atəşkəsi pozmaqla nəyə nail olurlar? Sadəcə cavab adekvat tədbirlərin nəticəsində bir erməni əskərinin və yaxud da ki, zabitinin deməli cavab atəşi ilə susturulmasından bunlar istifadə edib daxildə bir növ bir sakitlik yaratmağa çalışırlar. Müvafiq göstərişlər verilib, yəni onlar harada olmalarından asılı olmayaraq Azərbaycan ordusu tərəfindən layiq olduqları cəzanı alırlar. Və bu təxribatların sayı yaxın günlərdə daha da arta bilər. Yəni bu bayaqları sizin mətbuatın icmalını verdiyiniz zaman səsləndirilən o məşhur Şevçenkın fikirləri də elə belə fikirlər deyil. Yəni Şuşa və Laçın istiqamətində də bu təxribatlar artıq daxildə. Bu indi sərhəddə bu atışmalar baş verir, yəni ermənin tərəfindən, amma daxildə də, yəni məhz bizim ərazilərimizdə də Ermənistan silahlı birləşmələri, yəni təxribatı törədə bilərlər və buna bir neçə dəfə cəhd olub. Və bu bir neçə gün bundan əvvəl bizim deməli, Müdafiə Nazirliyinin zabitləri orada olan Rusiya sülhməramlılarının komandanlığına da müvafiq narahatçılığını dilə gətirib ki, Ermənistan silahlı qüvvələrinin, hansı ki bizim
işğaldan azad olunmuş ərazilərə yaxın mövqelerde yerleşen bölmeleri bəzi təxribat əməllərini törətməyə cəhd edilir. Belə dünən akşam saatlerinde 17'den 18'ine geçen gece de yani bu təxribatlar düzgün Ermənistan tarafından yani bu ateşkes rejimi pozulub. Ama Azerbaycan arasında da büyük narahatçılıklar var, gerginlikler var. Bir daha biz fürsətdən istifadə edib, həmin o 2020-ci ilin 9-10 noyabr tarixlərində imzalanmış sənədin müddialarının mütləq şəkildə yerinə yetirilməsini həm tələb etməliyik, həm də buna çalışmalıyıq. Yəni orada 4-cü bənd yerinə yetirilməyəcəyi təqdirdə bu belə təxribatlar davam edəcək. Və bayaqlar səsləndirdiyim o fikrə də bir daha qayıtmaq istəyirəm, dəyərli həmkarlar, dəyərli izləyicilər. Yəni, Ermənistanın daxilində nə qədər gərginlik olacaqsa, bu özünü Ermənistan-Azərbaycan sərhədində davamlı şəkildə büruza verəcək. Ola bilsin ki, yaxın günlərdə hətta onlar təkcə iri, müxtəlif çaplı atıcı silahlardan deyil, hətta ağır silahlardan da, yəni istifadə eləsinlər, bu qumbara atan da ola bilər və yaxud da başqa silahlar da ola bilər. Buna görə Azərbaycan ordusu prinsipi etibarilə hər şeyə hazırdır. Bu təxribatların davamı gələcək. Evet, NATO ölkəsi Türkiyə, Finlandiya və İsveçin alyansa qəbulu ilə bağlı öz şərtlərini irəli sürdü. Burada əsas məsələ F-35 qırıcılarının tədarük ilə bağlı proqram, S-400-lərin alınması ilə bağlı sanksiyalarını aradan qaldırması və eyni zamanda Birləşmiş Ştatlarının F-16-ların alınması ilə bağlı. Sizcə Qərb, Birləşmiş Ştatlar və NATO Türkiyənin bu tələblərini yerinə yetirəcəklərmi? Düşünmürəm, Rasim Bey, mənim bir qədər Türkiyə ilə bağlı narahatçılığım artıb. İndi bilirsiniz ki, yəni Rusiyanın acığına biraz belə sadə dilləndirsək, Finlandiya ilə İsveç artıq bu günləri bir yerdə, yəni NATO qəbul olunmaq üçün sifarişlərini, yəni o zayıfqalarını verəcəklər və bu məsələ həllini tapmış kimidir. Yəni indi biz deyirik ki, Türkiyə bu məsələdə yəni prinsipiallıq nümayiş etdirəcək bizim qardaş Türkiyənin prezidenti hörmətli Recep Tayyip Erdoğan da yəni bu məsələni əngəlləyəcəklərini bəyan edib. Mən prinsip etibarilə qardaş Türkiyənin narahatçılığını bölüşürəm və dəstəkləyirəm. Amma burada Türkiyəyə qarşı xain bir addım da atıla bilər. Yəni NATO üzvü olan əksər ölkələr Türkiyənin NATO-dan xaric olunması kimi bir yola da əl ata bilərlər. Nə qədər qəribə səslənsə də, yəni Türkiyə NATO üçün çox önəmli bir dövlətdir. Yəni bunu NATO-nun baş katibi Jens Stoltenberg də bu yaxınlarda qeyd etmişdi. Amma hər şey mümkündür. Yəni iki dövləti qəbul edib Türkiyəni NATO-dan kənarda qoymaq kimi bir yola da əl ata bilərlər. Hər halda bu bir versiyadır. Mən demirəm, yəni bu ciddidir, amma belə versiyalar da var. Yəni biz ona görə qardaş Türkiyə diqqətli olmalıdır. Türkiyənin tələbləri haqlıdır. Əlbəttə ki, PKK terrorçularına həm Finlandiyada, həm İsveçdə qucaq açılması, onların hətta nümayəndələrinin qanunvericilik orqanlarında təmsil olunması Türkiyəni narahat edir. Yəni Türkiyənin tələbləri haqlıdır. Necə ola bilər ki, sən öz ərazində PKK-nı və yaxud da ki, digər terrorçu birləşmələri dəstəkləyən bir ölkəni NATO üzvlüyünə qəbul eləyəsən, ona görə də Türkiyənin şərtlərini mən tamamilə dəstəkləyirəm. Amma eyni zamanda da bayaq dediyim narahatçılığı da bölüşürəm ki, bir qədər yəni biz vəziyyəti yetərincə qiymətləndirməliyik və rasional, o belə deyək də, pragmatik addım atmalıyıq. Bu məsələ həllini tapıb. Yəni bilirsiniz ki, artıq həm Finlandiyanın, həm də İsveçin rəhbərliyi Amerikaya dəvət olunub, Biden tərəfindən yəni görüşə dəvət olunub. Ona görə bu görüşdə də prinsip etibarilən bəzi texniki xarakterli məsələlər həllini tapacaq. Ona görə də Türkiyənin hesab edirəm ki, bu məsələdə sözsüz ki, yəni tələblərini qüvvədə saxlamaqla, yəni müəyyən məsələlərə nail olması yəni yaxşı olardı. Amma ola bilsin ki, yəni bəlli bir məqamda Türkiyəyə qarşı da yəni hansısa bir addımlar atılsın. Düşünmürəm ki, yəni onlar o səviyyəyə gedib çatsınlar, amma hər şey mümkündür. Minnətdarıq Üzeyir bəy.
Çox sağ olun. Minnətdarıq sizə, təşəkkürümüzü bildiririk. Vaxtımız çox az qalıb. O səbəbdən də istəyərdik ki, siyasi şərhçi ilə də bu məqamları müzakirə eləyək. Digər tərəfdən, az öncə vurguladığımız kimi, Kəlbəcər istiqamətində də vəziyyət gərginləşir və Ermənistan Silahlı Qüvvələri xüsusilə də çalışırlar ki, təxribatlar törətsinlər, Azərbaycan-Ermənistan münasibətləri normallaşmasın. Digər tərəfdən biz fərqli mövzu ətrafında da danışdıq. Yəni, İsveç və Finlandiyanın NATO-ya üzvlüyü və Türkiyənin bunun bağlı mövqeyi və istəyi. Əlbəttə ki, bütün bunlara dair siyasi şərhçi ilə də danışacaq. Studiyamızın qonağı var. Siyasi şərhçi Natiq Miri. Buyurun, Natiq bəy. Xoş gördük siz studiyamızda. Xoş gördük sizi, sabahınız xeyir olsun. Natiq bəy, ilkin olaraq istəyərdim ki, elə Kəlbəcər istiqamətində təxribatdan başlayaq və yeni çıxan məlumata əsasən mayın 17-sindən 18-sindən keçən gecə yenə də Ermənistan Silahlı Qüvvələri müxtəlif təxribatlar törətməyə cəhd göstəriblər və az öncə biz hərbi ekspertin də fikrini eşitdik. İndi isə Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasına çalışırıq. Müxtəlif xəbərlər də çıxır ki, görüşlər keçiriləcək liderlər səviyyəsində, amma görünən mənzər ondan ibarətdir ki, Ermənistan hələ də təxribatlara davam edirsə, deməli bu proses uzanacaq. Sizin fikriniz nədən ibarətdir? Sizinlə tamamilə razıyam ki, bu proses uzanacaq və bu məsələləri həll etmək üçün hər iki tərəfin bu prosesə səmimi yanaşması və razılığına ehtiyac var ki, biz bunu Ermənistan tərəfində görmürük. Fikir verirsinizsə, artıq təkcə Rusiyanın moderatorluğu ilə 3 bəyannamə imzalanıb. Və çox maraqlıdır ki, 17 ay keçməsinə rəğmən, bu bəyannamə demək olar ki, böyük əksəriyyət müddaları yerinə yetirilməyib. Ancaq ortada hüquqi sənəd və imzalar var, götürülən öhdəliklər var. Bilirsiniz, əvvəllər Azərbaycanda 60-70-ci illərdə bir kişi sözü deyiləcək bir söz var idi. Mən bunu niyə xatırladıram? Yəni, dünya təkcə siyasətdən ibarət deyil. Və bu kişi sözü heç bir millətə məxsus olmayan elə bir kişi sözü idi ki, dünyada məqbul olan bütün hüquqi sənədlərin üstündə idi. Bugün biz Rusiyanın, eyni zamanda Ermənistan kimi dövlətlərin əhdə vəfasını görmürük. Yəni, sənədə çox rahatlıqla imza atırlar, üzərinə götürdükləri öhdəlikləri yerinə yetirmirlər və bunu da özlərinin təhlükəsizliyi, siyasi və geosiyasi maraqları ilə əlaqələndirirlər. Bilirsiniz, siyasət əxlaqsızlıq sənəti deyil. Hər bir şeyin əxlaqı olduğu kimi siyasətin gücün də bir əxlaqı var. Bu baxımdan bugün Türkiyə, Azərbaycan kimi Türk cümhuriyyətləri bugün bütün dünyanın bir vicdanı rolunda çıxış etməyə başlayıb. Niyə? Çünki bu məsuliyyəti hiss edən dövlətlərdir. Bugün problemimiz ondan ibarətdir ki, heç qarşımızda duran bütün dövlətlər siyasi əxlaqdan deyə çıxış etmirlər. Və bugün fikir verirsinizsə, Ermənistanda etiraz aksiyaları baş verir. Və bunu bəhanə edərək Nikol Paşinyan hər zaman zaman qazanmağı çalışır ki, bizim də belə bir zamanı Ermənistana vermək kimi lüksümüz yoxdur. Yəni, biz oturub gözləməli deyilik ki, Ermənistanda nə zamansa sular durulacaq. Ermənistanda sular heç bir zaman durulmayacaq. Niyə? Çünki Rusiyanın Cənubi Qafqazda, eyni zamanda Azərbaycanda və Ermənistandakı geosiyasi maraqlarını təmin etmək üçün hər zaman bu regionda təsir imkanlarına malik olmasına ehtiyac var. Ancaq Ukrayna Rusiya müharibəsi kontekstində bu maraqlar və imkanlar getdikcə zəifləməkdədir. Və maraqlıdır ki, Ukrayna-Rusiya müharibəsindəki vəziyyət və Rusiyanın zəifləməsi eynən digər regionlara transformasiya olunmağa başlayıb. Və bunu tətikləyən dövlət də əlbəttə ki, Ukraynada Rusiya ilə qarşıdurmada olan qərb dünyasıdır. Ona görə də Rusiya imkan verməyəcək ki, Ermənistanda sular durulsun və bunu etmək üçün də bilirsiniz ki, Rusiyanın əlaltısı olan 5-ci kolon hələ də Ermənistanda çox güclüdür və bugün etiraz aksiyalarını keçirən əsas qüvvələr də
Kaçaryan və Sarkisyanın rəhbərliyi elədiyi əsas siyasi güc mərkəzləridir. Ona görə də düşünürəm ki, Rusiya bu prosesdə iştirak etdikcə, Rusiya təsir imkanlarını itirmək istəmədikcə, Ermənistanda sular durulmayacaq və bu proses uzandıqca uzanacaq. Bunun üçün bizim özümüzün, yəni Azərbaycanın hadisələr, proseslər yaratmağa ehtiyacı var. Bunu da düşünürəm ki, Azərbaycanın içərisindən başlamaq lazımdır. Yəni mən 2020-ci il 10 noyabr imzalanan bəyannaməsindən sonra, dərhal bir gün sonra o zaman da açıqlama vermişdim ki, Laçın dəhlizinin açılması Zəngəzur dəhlizi ilə kompensasiya olunması doğru deyil. Çünki üfüqdə Zəngəzur dəhlizi hələ görsənmir, 17 ay keçib, ancaq Laçın dəhlizi bugün Rusiya, Ermənistanın xeyrinə işləməkdədir. Bunun üçün demək ki, biz ən azından sərhədlərimizi bağlayıb ərazi bütövlüyümüzü tam olaraq təmin etməliyik və ən nəhayət Azərbaycan ərazisində olan erməni terror ünsürlərini Azərbaycandan çıxarmalıyıq. Birinci ümdə məsələ budur. Bu məsələlər həll olunmadıqca, digər Azərbaycan-Ermənistan arasındakı münasibətlər sistemini tamamilə həll etmək mümkün olmayacaq. Niyə? Ona görə ki, bu məsələlər Rusiyanın bizə təsir imkanlarını Azərbaycan ərazisində saxlayır. Natiq bəy, Türkiyənin NATO-dan tələbləri ilə bağlı, hərbi silah sursatın Türkiyəyə satılması ilə bağlı o vəziyyəti biz hərbi ekspertdən öyrəndik. Sizdən bilmək istəyərdik. Hal-hazırda dünyada baş verən geosiyasi fon səbəbi ilə NATO, Birləşmiş Ştatlar, Avropa İttifaqı Türkiyənin tələblərini yerinə yetirəcəklərmi? Burada F-35-lərlə, S-400-lərlə bağlı tələblər var. PKK-nın terror təşkilatı kimi təsdiqlənməsi tələbi var. Yəni, tələblər kifayət qədər həm də F-16-larla bağlı tələblər var. Və sanksiyaların aradan qaldırılması. Gəlin, bu tələbləri ilk növbədə hadisənin özü ilə əlaqələndirək. Çünki F-16, F-35, S-400 məsələləri Amerika ilə bazarlıq predmeti olan məsələlərdir. Konkret Finlandiya və İsveçin NATO-ya üzvlüklə bağlı müraciətindən sonra Türkiyə haqlı olaraq müəyyən tələblərlə çıxış etdi ki, düşünürəm ki, bu da normaldır. O cəhətdən ki, Türkiyə iddia edir ki, bir müttəfiq dövlət, başqa bir müttəfiq dövlətin düşməni əleyhinə olan bir terror qruplaşmasına ev sahibliyi edə bilməz. Bugün PKK terrorçuları İsveçdə elə bir maliyyə şəbəkəsi yaradıb ki, təsəvvür edin ki, bütün PKK-nın böyük əksəriyyətinin maliyyəsi məhz həmin şəbəkədən gəlir. Ayrıca bugün təkcə bu maliyyə və digər siyasi anlamda PKK İsveçdə və Finlandiyada oturmuyub. Bugün bilirsiniz ki, parlament, İsveçin parlamentində PKK-çılar bilavasitə təmsil olunurlar. Ayrıca İsveçin xarici işlər naziri Ann Linde xanım tez-tez tələb edir ki, Türkiyə öz qoşunlarını Suriyanın şimalından çıxarsın. Niyə? Ona görə ki, Türkiyənin şimalında qurulmaq istənilən terror dəhlizini, terror dövlətinin yaranmasına əngəl olan yeganə dövlət Türkiyədir. Və belə olduğu təqdirdə Türkiyə haqlı olaraq çıxış edir ki, əməli fəaliyyətdə İsveç və Finlandiya PKK terror qruplaşmalarının bu ölkələrdə fəaliyyətini qanunverici şəkildə ləğv etməlidir. Ayrıca türk insanlarının qanına əli batmış terrorçular var ki, bu insanlar Türkiyəyə təhvil verilməlidir. Və bu çox maraqlıdır ki, bu tələblər ortaya qoyulandan sonra nə Finlandiya, nə də İsveç rəhbərliyi bununla razılaşmadılar. Ayrıca müəyyən nümayəndə heyəti, diplomatik nümayəndə heyəti Türkiyəyə göndərməklə bağlı bir qərar qəbul etdilər ki, bunun da dərhal adekvat cavabı prezident səviyyəsində, Erdoğan səviyyəsində verildi ki, özünüzə əziyyət verməyin. Niyə? Çünki bizi dilə tutmağa ehtiyac yoxdur. Biz əməli fəaliyyət görmək istəyirik.
O ki qaldı digər məsələlərə, yəni S-400 və F-35, F-16 məsələləri. F-16 məsələsi demək olar ki, müəyyən mənada Amerika Birləşmiş Ştatlarının rəhbərliyi ilə razılaşdırılmış məsələdir. Bu məsələnin sadəcə Konqresdə təsdiq olunmasına ehtiyac var və bu yöndə AKP hakimiyyətinin parlamentdə təmsil olunan üzvləri artıq Konqres üzvləri ilə müəyyən danışıqlar aparırlar. Ancaq bazarlıq predmeti olaraq düşünürəm ki, bu məsələlərin həlli mümkündür. Doğrudur, F-35-lərin yenidən Türkiyəyə verilməsi kimi məsələlərin həll olunacağını mən düşünmürəm. Ancaq F-16-ların Türkiyəyə verilməsi və bəzi sanksiyalar var ki, KAATSA proqramı çərçivəsində Türkiyəyə tətbiq olunub. Bu sanksiyaların ləğv olunması hadisəsini biz görə bilərik. O ki, qaldı digər məsələlərə Türkiyənin güzəştə gedib getməsə mütləq mənada İsveç və Finlandiyanın NATO-ya üzv oluna biləcəyi hadisəsi ilə mən razı deyiləm. Yəni, ekspert bu yöndə fikir dedi, bu qətiyyən belə deyil. Bu elə bir imkandır, elə bir fürsətdir ki, Türkiyə bu fürsətdən yararlanmağa çalışacaq. Konkret prinsipial mövqeyini ortaya qoyub. Çünki NATO-da bilirsiniz ki, qərar qəbul olunmaq üçün mütləq mənada bütün NATO üzvlərinin səsin lehinə səs verməsi, ayrıca bundan sonra həmin qərarı bilavasitə həmin ölkələrin parlamentində təsdiq etməsinə ehtiyac var. Və bugün Türkiyəni buna heç kim məcbur edə bilməz. Yəni, bu əski Türkiyə deyil. Bilirsiniz ki, zamanında Yunanistanın təkrar olaraq NATO-ya qayıtması, üzv olması üçün Türkiyə hakimiyyətlərinə, hökumətinə təzyiq etdilər. O zaman NATO-nun Gladio sistemi Türkiyədə çox məşhur idi və oyuncaq kukla rejimlərlə, təzyiq vasitəsi ilə danışmaqla istənilən qərarı qəbul etdirə bilirdilər. Ancaq bugün Türkiyə müstəqil və güclü bir Türkiyədir. Ayrıca bugün tərəzinin gözünə bir İsveç və Finlandiyanı qoysanız, bu iki dövlət NATO üçün bir Türkiyə etməz. Ayrıca Türkiyənin itirilməsi cənub sərhədlərinin, söhbət bilirsiniz nədən gedir? Üç dənizdən gedir. Bosfor boğazı, Qara dəniz, Aralıq dənizi, Marmara dəniz. Bütün bu dənizlərə hegemon olan yeganə dövlət qardaş Türkiyədir. Və belə bir strateji mövqeydə olan, ayrıca dünyanın ikinci ən güclü döyüşən ordusu olan Türkiyəni göz ardı etmək NATO-ya, NATO-nun boynu aşan məsələdir. Buna görə də mən düşünürəm ki, Türkiyə istədiklərini alacaq və Türkiyənin istədiklərini tamamilə Türkiyəyə verəcəklər. Yalnız bundan sonra bu problem həllini tapacaq. Təşəkkürümüzü bildirir Natiq bəy. Minnətdarıq sizin fikirlərinizi bölüşdüyünüz üçün. Dəyərli izləyicilərimiz, verilişimizin birinci hissəsində çatdıracaqlarımız bunlardan ibarət idi. İkinci hissədə təhsil məsələləri barədə müzakirəmiz olacaq. Əlbəttə ki, Avropaya təbii qazın nəqli barədə də ekspertlərin şərhlərini eşidəcəksiniz. Gözünüz bizdə olsun.